Heydər Əliyev Fondu qədim Qarabağ torpağında dini abidələrimizin, məscidlərimizin bərpası üzrə layihəyə başlayır. Bu barədə Azərbaycanın 1-ci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevin rəsmi Instagram səhifəsindəki paylaşımında bildirilir. Paylaşımda deyilir ki, 30 ilə yaxın Ermənistanın işğalı altında olan torpaqlarımız Prezident, Silahlı Qüvvlərin Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında qəhrəman əsgər və zabitlərimizin şücaəti sayəsində azad edildi. Erməni təcavüzkarları bu illər ərzində də şəhər və rayonlarımızı, ordakı yaşayış və inzibati binaları, bütün infrastrukturu dağıdıb, bu ərazilərdəki dini, tarixi, mədəni abidələrimizi vandalizm aktlarına məruz qoyub. Mehriban Əliyeva məmniliklə bildirib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə bütün Qarabağ bölgəsini Azərbaycanın ən gözəl bölgələrindən birinə çevirəcək. Bu gün isə qürur hissi ilə sizə Heydər Əliyev fondunun qədim Qarabağ torpağında Azərbaycan xalqının milli sərvəti olan dini abidələrimizin, məscidlərimizin bərpası üzrə əyə başladığını bildirmək istəyirəm. Layihə çərçivəsində yerli və xarici mütəxəssislərin iştiraki ilə bölgədəki ziyarətgahlarımızın bərpası, konservasiyası və yenidən qurulması həyata keçiriləcək. İşğal illəri ərzində Şuşa şəhərində və Ağdam rayonunda dağıntılara məruz qalmış dini ibadət yerlərinin bərpası üzrə müvafiq işlərə artıq başlanılıb. Bir zamanlar ermənlərin vəhşicəsinə dağıtdığı, tövləyə çevirdiyi müqəddəs dini məkanlarımız yenidən dirçələcək və bütün Qarabağ ərazisindəki məscidlər də azan səsləri eşidiləcək, dualar oxunacaq deyə paylaşımda bildirir.